Mehman Bey'in internetine problem var. Valdana buyurun, söz sizde. Ben Hüsam kardeş, ben Elnur kardeşim danıştı. Bilirsen Elnur'u eziyet çeken aileleri görür. Mesela şahsen gözünün qabağındadır ki, o şehit ailelere genç kızlarımızı deyir ki, uşaqları var, eziyet çekir, yani kazananı yoxdur. Bu mənada deyir ki, yani hiç olmasa şahit pulunu alar və yaxud da kompensasiyonu alar, borçlarını bağlayar, bir düzenmeli yaşayar. Birini, mesela Xavər xanımın kızının biri nişanlıdır, məktəbə girib yüksək bal toplayıb, ama nə tər oxudacağım, ne inleyeceğim, bunun yani problemleri var. Elnur kardeşim da bunu bilir, ona göre deyir. Ama şəxsən mən bu neçə ildə demişəm, həmişə yenə deyirəm. Mənim oğlumu öldürənlər turmayınca şəhid yox, nə olur olsun. Sən evdən axtarılır. Bir iki dəqiqə. Yox, normal, səs normal deyir, danışın. Yəni ki, o şəhidi, mənim oğlum nə iş görmüş ki, məsələn, o vaxtdan demişlər bəraətini verək, mən onunla da razılaşmamışdım. Mənim oğlum nə iş görmüş ki, bəraət ilə? Birinci bu, ikinci də ki, bilə-bilə, görə-görə, bir heylə hərbislərin gözün qabağında bir insanı döyüb öldürər, sonra da ala şəhidliyini verib, xeyr, onunla mən razılaşmayacağım. Mənim oğluma əl vırılan birer-birer hamısı tutub içərdə ömrü həbs cəzası alacaq. Ondan sonra o şəhidliyi də onlar turandan sonra bu hər kəsin gözünün qarşısındadır ki, artıq bütün dünya məlumdur ki, burada bir cinayətkar çətə var, biz Azərbaycan xalqının qanına suyu. Nə cür qanına suyu? Yenə deyirəm, bəlkə də güllələnmiş olası olsaydı, bəlkə bilməyərəkdən, lan acığı tutub bir hərbiçi bir 10 nəfərlə dalaşıb, əli açıq, əli qolu açıq döyülüb öldürüləsi olsaydı, bu qədər bizə təsir olmazdı. Amma bunlar bir eləkdən qəsdən bizə xəyanət ediblər. Bizə ömrü elə bir dağ çəkiblər ki, onu şəhidliyinə də yumaq mümkün deyil. O qatillər, o cazanı çəkməyincə bizim ürəyimizə su səpilə bilməz. Yenə deyirəm, Elnur qardaşımın dedikləri, həmin o əziyyət çəkən həqiqətən də onların ehtiyacı var. Məsələn, deyirəm, onların büyünləri, əllərində, övladları gözünün qarşısında ataları öldürülübdür, bir cür zərbə alınıbdır. Hətta xain deyilib, ikinci cür ən ağır zərbələri alıbdır. İndi də yetişdirilə bilmir. İndi də lazım olan, məsələn, gəlib də oxuyubdur, məktəbə girə bilmir. Pul sarıdan, açıq-aşkar deyim də, maddi imkan sarıdan çox əziyyətlər çəkirlər. Onlara o lazımdır. Əgər bir dövlət kimi, indi bu yaranıb, bu istintaq dediyimiz yaranıbsa, haq yerin, baxın 4 aydır, heç bir faiz, bircə faiz tərpəniş yoxdur belə. Yenə 4 il biz gəldiyimiz vaxtdan, 15 günə, 20 günə, baxın, təzədən bugün yerə xəbərlər çıxı ki, deyirlər ki, küşkünə kimlərsə tutulacaq, bu olacaq. Bu sözləri 4 aydır yenə işdə gəlirik. Nəticə olmayınca bizim heç bir istintaqa, indi Elnur qardaşımın öz yəni yanaşma tərzi var, gördüklərin əsasən deyir ki, hə, düzgün ifadə alınıbdır, düzgün getdi istintaq gördük, ancaq mənsə tam əksini deyirəm ki, siz dediyiniz düzdür orası, alınıbdır ifadələr, düzgün ifadələr alınıb, yerindəcə yoxlanıb, amma Elnura deyim burada və hətta hər kəsə deyirəm, əgər həqiqətən bu istintaq gedirdisə, birinci günü 21 ay çatmamış həmin içərdəki uşaqlar boşlanmalıydı, bizim balamın şəhidliyi verilmiş birinci içərdəklərin. O ən birinci o qatillər yerindəcə. Nətər ola bilir? Efirdən deyilir ki, həm danışdırır, ifadələr alınır, həm mən ifadə verirəm, həm gözünün qarşısında mənim oğlumu öldürənlər gözü qarşısında açıq-açıq falan kəs hikmət təsən, o falan kəs, falan kəs, qulu yerəsin, günahsız yerə döyüldü, bugün həmin qatillər ortalıqda gəzir. Bugün həmin hərbi prokurorluq, həmin Şəfaət İmralar vəzifəsindədir və yaxud da bu qatillərdə, bu çətənin üzvü olanların vəzifəsi artırılır. Hələ də vəzifəsi artırıla gedir. Biz hansı haqqın yerini tapacağına ümid bəsləyə bilərik. Onun nəticəsini tam gözümüzdən görməyincə, o nəticəni hiss eləməyincə hər bir kəsin gözünün qarşısında mən onların heç birinə inanmıram. Heç birinə inanmıram, nəticə də istədiyim ki, nəticəni gözləmirəm də. Ağlıma, əgər olası olsaydı, indiyənə qədər bu 4 ayda bu qədər yüzlərlə, minlərlə hərbiçi danışdırılıbdır. Bu qədər ağır cinayət törədilibdir. Amma bu cinayəti törədənlər ortalıqda gəzir. Bundan ağır cinayət ola bilərmi ki, bəyək dediniz, Elnur qardaşına bir tüyoğu tutursun, kimsə gedib birinin bir tüyoğun uğru olsa da bir gün, iki gün çəkmir. Apar sallar içəri, lazım olan tədbiri görürlər. Bəs bu qədər ağır cinayət, dünyada analoğu olmayan bir cinayət törədilib ortalıqda, açıq-aşkar törədilib. Heç bir əsaslar olmadan törədilibdir. Orada istintaq açılmayıb, orada cinayət törədilibdir. Orada qan su yerinə oxu. Dünyada bəs, dünya tarixində görünməyən, sizin özünüzün, məsəl üçün deyirəm, tək sənin başına gətirilən, onu düşünüb də yaşayanda
gözünün qabağında olanlar Qafarov Salihə fikirlər 22 il xüsusi xidmət eləmiş Qafarov Salih. O vəziyyətə salanlar hələ ortalıqda gəzir. Hansı ümidlə, hansı istintaqla danışa bilərik? Hansı istintaqla danışa bilərik? Şəxsən mən sabah çağırılmışam. İndi görək o istintaqda nə deyiləcək? Nəyə görə çağırılmışam? Baxaq görək. 4 ay tamam olubdu. 2 ay, 1 ay çəkmiş, ərizə verilibdi. Qərar ləğv olunubdu. Amma o qərarı hələ də və heç mən razılaşmadığım bəraət qərarı mənə verilə bilmir. Kimdən, hazırdan, kimdən umarcıyıq o, onu? Deyirik, düzdür, biz siyasətçi deyirik, şəxsən mənim nə prezident olası adamım var, nə nazirik, heç bir kəsim vəzifə olunacaq bir yerə gidecek bir insanım da yoxdur mənim. Nə də özümün dünyada heç bir şeydə gözüm yoxdur. Amma mən ilə Əli qardaş dediyinə də tam razıyam. Düzdür, siyasətçi deyirəm. Amma razıyam ki, deməli belə çıxır ki, necə ki, bu hakimiyyət yerindədir, başdan İlham Əliyev durdu, deməli bizə haqq ədalət gəlməyəcək, eləmi? Ya tərtərə haqq ədalət gələcək, ya İlham Əliyev bu tərtərə haqq ədalət gətirəcək, ya elə bu tərtər hadisəsi İlham Əliyevdə yuh aparacaq. Ayrı yolu yoxdur. Ya da bir xalq olaraq, kimsə deyir mənim qeyrətim var, şərəfim var. O qeyrəti olan, şərəfi olan ya axırıncısı qalanlar öləcək bu yolda. Əgər həqiqətən onun qeyrəti var, şərəfi varsa. Ya da haqq qədər yerini tapacaq. Ya bir millət kimi məhv olacaq, ya haqq qədər yerini tapacaq. Hər nə olsa haqq qədər yerini tapmalıdır. Bunu hər kəs açsın qulaqlarını eşitsin. Bir addım da buradan qırağa durası deyil. Burada qeyrət məsələsidir. Burada şərəf məsələsidir. Burada əli bağlanıb heç bir günaha əsas olmadan qeyrətli oğul olduğu üçün, mənlikli oğul olduğu üçün o qeyrət ovçular, o şərəfsizlər, o qeyrətsizlər, o sındırılmış gədələr bizim balalarımızı sındırıb öldürür. Döyüb öldürür. Güzəş yoxdur. Heç bir kəsə burada güzəş yoxdur. İstəyirsən Ali Baş Komandanın olsun, istəyir vitsə prezidentin olsun, istəyir dünya talimar olsun. Tərtər ədalət gələcək. Gətirsin. Əvvəl də demişəm, bugün də demişəm, hər vaxt demişəm. Mənə ötürə maraqlı deyil kimdir prezident. Birinci əskəri mən olacaq. Tam haqq ədalət gələsi olsun. Bir gecə səmişə arzuladığım bir arzu var. Səhər ay Allah gözüm açıq görərdim ki, Torbalıyev hamısını yığıb aparıbdı. Torbalıyev aparıb doldurlar içəri. Haqq, ədalət yerini tapıb, bu qatillər yığılıb içəri. Bizim istədiyimiz haqqımızdır. Mənim 30 ili, tək mənim özümü deyimələr, 30 ili zəhmətim, deyirdim nökər haqqı balamı aparıb. Sənin nə haqqın çadırdı? Sən kim olaydın mənim balamın əlim bağlayan qorxu gibi döyüb öldürəsən? Kim olaydın sənə? Faşist! Faşistsiniz siz. Faşistlər də bu işi görməyibdi. Heç bir mal alamağa yeri yoxdur mu? Heç bir bunlara, bir faiz güzəş yeri yoxdur. Tərtər ədalət. Ya ədalət gələcək axır. Axırıncısına kimi. Hələ vəzifə böyüdülür. Hansı bu istintaqdan nə nəticə gözləyə bilərsən sən? Sənin qatillərinin vəzifəsi böyüdür. Umaq gözləyək. Amma o hər şey demişəm. Allah eləməsin o gün olsun. Ya tərtər ədalət gələcək, haqq ədalət yerini tapacaq. Ya da bir millət kimi, axırıncısı qalan kimi. Kim, o qeyrətsiz, mən qeyrətsizəm deyənlər olubdur. Yenə də oturuq o yaşamağına davam eləsin. Bir addım da buradan geri durası döyülür. Oldu. İlham qardaş. Hə, valide baş, sağ olun, Allah razı olsun. Mən istəyirəm. Mən onu bir söz deyim İlham qardaş, onu unutdum. Baxın, buradan bütün zərər çəkənlərə deyirəm. Nasir qardaş dedi, o açıqlama gətirmədi. Onu deyənlərə deyirəm. Valide çoxdan oğlunun qanını satıbdı. Baxın, bura qol çəkirdi. Biz onu da həll eləyəcəyik. Mən deyirəm, əvvəl bir günə büyündə hansısa kimdəsə sənət var, buyursun çıxartsın, qoysun ortaya ki, şəxsən mən harasa qol çəkmişəm, nəyəsə qol çəkmişəm və kimdənsə 1 manat pul almışam. Və yaxud da bizə bugün gələn yanələrdən qeyri-şərtsiz, qeyri-şərtsiz əgər tərtəşin aparmaq üçün eləyən varsa eləyəcək, mən kimisə nə bir kəlməsini, nə kimisə, nəyəsə deyəcəyini mənə aidiyyatı yoxdur. Həmişə demişəm, yenə də deyirəm. Heç bir aidiyyatı yoxdur. Kimisə ki, bu işə aparılması üçün nəyəsə bir yanə kömək eləyirsə, öz işlərdir, mən heç kəsdən 1 manat istəməmişəm, heç vaxta istəməyəcəm. O zərər çəkənlərə deyirəm, sizin qarşınıza hansı sənəti qoyularsa, sizdən çox-çox xahiş edirəm. O sənətin üzünü çəkin və verin efirə deyin ki, baxın, valdana haradasa oğlunun qanı satıbdır, ya bu pulu alıbdır, o deyilənlərə deyirəm, bütün zərər çəkənlərə deyirəm burada. Eşitdiniz həmişə telefon nömrəm efirdə olur. Yoxsa dəfələrlə də deyirəm, 051, 382, 82, 96, zəng eləyə bilərsiniz. Nəsə eşitləsə olsanız heç bir... Orada umut çəkəcək bir şey yoxdur. Əgər işsiz zəng edinə, valdan eşitdik ki, sən falan işi falan görmürsən. Biri indiyənə kimdə, danışdığım bu vaxta kimdə, nə heç kəsin sözünü işlətməmişəm, nə heç kəsin, nə düz bilmişəm, kimsə çıxıb demişəm, düz nə görmüşsən onu deyirəm. Nə artıq demə, nə eksik demə.
Bir nəfər də o şərbötən eləyənlər başqa şey. Amma gətir bir dəfə deyə bilməz ki, həqiqət şey olun ki, mən hardasa demişəm ki, birin ya artıq da yəyəsidir. Nə görmüsən ol, düzü nədə o olacaq. Aydın. Aydındır Valide bacı. Bu mən bir məsələni istəyirəm təkrar olaraq vurğulayam və hər bir kəs də çalışsın ki, mənim indi deyəcəklərimi son dərəcə diqqət mərkəzində saxlasınlar. Belə eşidib keçməsinlər, qulağa asıb keçməsinlər. Bir iki gün diqqətlərində saxlayıb deməsinlər ki, bunu İlham Aslanoğlu dedi, hə, həqiqətən də belə bir məsələ var, biz də bunun barəsində düşünməliyik. Əsas vətənlərin bilin və agah olun. Bir daha bu məsələdə bu tərtər qətlimi fərdi məsələ deyil. Kiminsə kimləsə arasında olan şəxsi münasibətlər zəminində baş verən bir dava-dalaş deyil. Kiminsə bir şəxsi qisas almaq üçün kiminsə qəsdən həyatdan məhrum eləmək deyil. Bu bizim ordumuza qarşı bir soyqırımdır, soyqırım. Burada bu günlərim çıxıb öz haqlarını, hüquqlarını müdafiə eləmək istəməyənlər ki var ha. Onun başına gətirən o işgəncələri, o təkcə özünə qarşı o haqqını yedizdirdiyi insanları, o zalimlər ki var, onlarla bərabər dayanır o. Mütləq ki, elədir. Çünki bu onun şəxsi işi deyil. Şəhriyar bəyin kəndçisi bu günlərin çıxıb danışa bilmirsə, sözün deyə bilmirsə, dünyaya car çəkə bilmirsə, bu onun şəxsi problemi deyil ha. Bax bu, bütün bu zərər çəkənlərə qarşı, bax o zalimlərlə bərabər eyni işi görməkdir, eyni cinayəti törətməkdir. Bax bunu bilin. Tərtər qətliamı ümumi xalq problemidir. Ümumi milli bir dənə bizim nətər deyərlər, o dərdimizdir, problemimizdir ki, onun da çarəsini biz araşdırıb tapmağa çalışırıq. Ona görə də heç kim bunu fərdi qaydada ay filan kəs getdi, bunu orada yazdı, obrisi getdi, bunu burada yazdı. Bunu heç kim şəxsi öz işi kimi qəbul edə bilməz.